Türkiye Silahlı Qüvvələrinin 3 hərbi qulluqçusu İraqın şimalında şəhid olub. TBR AZ xəbər verir ki, bu barədə Türkiye Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, PKK'ya qarşı keçirilən Pəncəyədırım antiterror əməliyyatı zamanı bombanın patlaması nəticəsində 3 əsker şəhid olub. Daha 2 əsker isə ağır yaralanıb. Müharibə artıq tarixdə qaldı, Dağlıq Qarabağ münaqişəsi də tarixdə qaldı, biz gələcəyə baxmalıyıq. Bugün biz gələcəyi öz əllərimizlə yaradırıq. Yeniyavaz.com AP istinadla xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev Füzuli rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə söyləyib. Növbəti dövr üçün nəzərdə tutulmuş hədəflərin də təmin ediləcəyinə əmin olduğunu vurğulayan dövlətimizin başçısı deyil. Biz bu hədəflərə çatacağıq, ölkəmizi gücləndirəcəyik, ordumuzu yenə də gücləndirəcəyik və Azərbaycan xalqının təhlükəsiz həyatını təmin edəcəyik. Əlbəttə ki, 30 il ərzində əziyyət içində, o cümlədən mənəvi əzab içində yaşamış köçkünləri maksimum qısa müddət ərzində öz doğma torpaqlarına qaytaracaq.